Mənbəyi sudur, diriliş sudur. Bu su olmayandan sonra vallahi insan da yaşamağına nifrət edir. Martın 27-si Saatlının Çolpu kəndində sakinlər su tələbi ilə aksiya keçirib. Bizə su versin, heç şey də. Başqa şey istəmirik ki. Vallahi belə danışıram, axşam gəlib götürüb aparacaqlar. Bir dəqiqəyimizdə su yoxdur. Evimizdə su yoxdur. Əl üzümüzü durub yuma, su tap. Hə. İndi də su verməsələr 20 gündən sonra bu boyda taxıl baş bağlayacaq. Dəqiqədən ora bütün göy-göyərtisindən tutmuş qalçışlasınacaq. Bakı şəhərindən bizim kənddə bahadır. Niyə? Digər su olan rayonlarda əkirlər. Bizim kənd elə bir ki, şəhər kimi gətirib burada satış edirlər. Gedirsən şikayətə deyirlər ki, sən şikayətə deyə baxacaq, baxacaq. Hə, gedirsən bir aydan sonra bir kub su gəlmir, Allah haqqı gəlmir. Sakinlər deyir ki, kəndlərinə gələn suyun önü Küdrü düzünü sulamaq üçün kəsilir. Suyumuzu hamısı Küdrüyə verirlər. 30 min hektar, 40 min hektar yeri 5 qabrın çözdə zənt elə bilər, ancaq hakimiyyətdəki olan adamlar. Bizim o Küdrü deyilən torpaq sahəsi var, 50 neçə min hektar yerdir. Onu 4-5 nəfər sahibkar adından, vəzifəli şəxsdir, arxası olan adamdır, əkir. Müvəqqəti onları dayandırmam üçün deyil. Günləri 5 nəfər, 3 nəfər 50 min hektar torpaq əkir, 50 min insanı suz qoyurlar. Su isə su nazirləri uzaq deyir ki, 35-40 kilometrdir Küdrüyə. Heyvan saxlayırdım, bu suyun ucbatından keçən il satdım. Qızdırıb ölürdü. Kanalın önü kəsildiyi üçün bir neçə kənd susuz qalıb. 6-7 dənə kənd belə zəlil gündədir bir dəqiqə, yaman gündədir. Bu gördüyünüz kanal bizim həm şirin suyu, həm də əkin sahələrinin su varmaq üçündür. Aylar dışı quru vəziyyətdədir. Sultanabad, Mirzəli kənd, Nəsim kənd və Axımdov, Şirin bəy deyilən kəndlər var ki, 5-6 kanalın içərisində keçən daxil kanaldır ki, beləncəm bu vəziyyət yaranır. Sakinlər məsələ ilə bağlı dəfələrlə etiraz eləsələr də səslərinə səs verən olmayıb. Ancaq hakimiyyətdə oturanlar özlərin fikirləşir, öz ciblərin fikirləşir, vəssalam. Başqa cəmaat, bu qara cəmaat qalıb azacına. Heç maraqlanan yoxdur. Yalandan gəlirlər burada, öndə güllə baran elə bir cavan uşaqlar, hamısı heç nətdə aparıb atıblar polislər arasına. Melorasiya və su təsərrüfatı açıq səhmdar cəmiyyəti isə məsələni qlobal iqlim dəyişikliyi ilə əlaqələndirir. Qurumun məlumatına görə, Kür və Arad çaylarının sululuqlarının azalması, dağ çaylarının böyük əksəriyyətinin isə tamamilə quruması müşahidə olunmaqdadır. Qurumun proqnozlarına əsasən, ölkə üzrə su ehtiyatının 2022-2050-ci illərdə 20-25% azalması gözlənilir. Gülzar Məmmədli, Amerikanın səsi üçün.